Bilirsiniz, burada əsas məsələ ondan ibarətdir ki, çox yaxşı yadımdadır bu məsələ. Bu Şoyğun açıqlamasında olmuşdu və Şoyğu burada məsələlərə münasibət bildirərkən bildirmişdi ki, ABŞ və NATO-nun birlikdə hərbi büdcəsi hardasa 1 trilyondan çoxdur. Bu, hansı ki, bəzi rəsmi hesablamalarda hətta bunun 2 trilyona yaxın olduğu da bildirilir. Amma biz Rusiyanın hərbi büdcəsinə baxdığımız zaman Rusiyanın hərbi büdcəsi 49 milyard, amma qeyri-rəsmi məlumatlarda 154 və 157 milyard olur. Və Şoyğu burada çox bir belə deyərdim ki, ironik bir yanaşma ortaya qoyur. Deyir ki, əgər Amerika Birləşmiş Ştatları və koalisiyası bizi 50 dəfə məhv edə bilərsə, Rusiya onları 5 dəfə məhv edə bilər. Amma ehtiyac var mı bir dəfə məhv olduqdan sonra bir neçə dəfə məhv olmağa? Təbii ki, bunların hamısı hibrid savaşlarının bir komponenti ki, mən bunu dəyərləndirərdim. Çünki şübhəsiz ki, təhlükəsizliyin bir neçə aspektləri var. Söhbət burada hərbi aspektdən gedir, enerji aspektindən gedir. Bugün daha qloballıq kəsb edən taxıl problemi fonda, təbii ki, Ukrayna artıq orada Qara və Azov dənizlərində yolların bloklanması ilə taxıl problemi məsələsi var. Eyni zamanda hibrid savaşı gedir. Təbii ki, bunlar müxtəlif komponentləridir bu hibrid savaşdan. Amma biz dönəcək olarsaq, sizin qeyd etdiyiniz az öncəki təlimlər prosesinə, heç şübhəsiz ki, bunun özü dövrü və mən deyərdim ki, labid olan bir məsələlərdir ki, hər iki blok bir-birinə qarşı mən deyərdim ki, burada savaşlanır. Amma ümumi dünya mənzərəsi bizə ondan xəbər verməyə çalışır ki, sadəcə tərəflər hərbi baxımdan güclənmir. Eyni zamanda yanlarında olacaq müttəfiqlərinin sayının artırılması baxımından da güclənməyə deməli səy göstərirlər. Və siz az öncə bir məsələyə toxundunuz. Söhbət burada şübhəsiz ki, son zamanlarda enerji məsələləri ilə bağlı qıtlığın yaranması fonunda Avropanın təbii ki ABŞ olmaqla alternativ enerji mənbələri axtarmasından söhbət gedir. Və bilirsiniz ki, son illərdə əsasən 2020-ci ildə Çinlə Səudiyyə Ərəbistanın münasibətləri yüksək səviyyəyə qalxır, iqtisadi siyasi əlaqələr deməli formalaşır və son günlərdə mətbuatdan belə bir deməli xəbər yayıldı ki, Pekin hətta Saudiya Aramco şirkətinə bildirir ki, siz gəlib burada deməli enerji axtarışından bağlı, bu yataqlarla bağlı məşğul ola bilərsiniz. Təbii ki, o zaman Amerika Birləşmiş Ştatları dərhal narahat olmağa başlayır ki, deməli Səudiyyə Ərəbistanının Pekin və Moskva ilə yüksələn əlaqələri eyni tendensiyayla, daha doğrusu əks tendensiyayla Amerikaya geri dönə bilər. O zaman Səudiyyə Ərəbistanı ilə Amerika Birləşmiş Ştatlarının münasibətləri mənfi məcraya girər. Bu baxımdan da siz bilirsiniz ki, az öncə deməli, Amerika Birləşmiş Ştatlarının yaxın şərq üzrə müşaviri, prezidentin müşaviri Brit McCrick Səudiyyə Ərəbistanına səfər etdi. Artıq prezidentin səfər edəcək o gündəlini formalaşdırmış oldu. Təbii ki, Amerika Birləşmiş Ştatları Rusiyaya rəqib olmaq fonunda, əks cəfədə olmaq fonunda yanındakı insanların, daha doğrusu aktivlərin sayını artırmış olur. Və belə bir məqamda təbii ki, Səudiyyə Ərəbistanı da olduqca strateji bir məsələdir. Bunların deməli gedişatında biz eyni zamanda o məsələni də vurğulamalıyıq ki, təbii ki, əgər analiz edərsək, nəticə çıxartmış olarsaq bir son nöqtə olaraq bu savaşda kimin qalib olacağı, çünki bilirsiniz ki, Ukrayna bir proks ərazi kimi müəyyənləşdirilib. Əslində müharibə Ukrayna və Rusiya ərazisində getmir, daha doğrusu arasında getmir. Müharibə Amerika Birləşmiş Ştatları olmaqla Qərb bloku, Avropa İttifaqı və eyni zamanda Rusiya arasında gedir. Təbii ki, belə olan məqamda mən deyərdim ki, Ukrayna ərazisi sanki bir meydança kimi seçilmiş bir ərazidir və bütün bunların fonunda təbii ki, bu gün dünya siyasi arenası mürəkkəb mərhələlər deməli çağırışındadır. Eyni zamanda mən bir məsələdir, realist olaraq yanaşmaq istəyirəm ki, bugün mətbuatda təbii ki, Qərb mətbuatının artıq biz daha hücumçu bir deməli mövqedə olduğunu şahidiyik ki, məsələn Rusiya ilə bağlı burada bir müəyyən deməli xəbərlər tirajlanır, buraxılır. Təbii ki, burada Putinin səhhəti ilə bağlı, əlaqəli şəkildə Putinin səhhəti ilə bağlı, onun mən deyərdim ki, artıq mənfi istiqamətdə şizofren adlandırılması ilə bağlı. Amma mən hər bir halda bunları real qəbul etmirəm, real düşünmürəm, çünki bilirsiniz ki, son günlərdə artıq sanki kompromisə getmək yolunda istiqamətində addımlar atılır. Təbii ki, mən düşünürəm ki, Amerika Birləşmiş Ştatlarının özünə də Rusiya kimi bir rəqib lazımdır. Çünki hər hansı bir rəqibin məhv olması yeni deməli, nöqtələrin yaranmasına gətirib çıxardır. Heç şübhəsiz ki, biz burada siyasi nəzəriyyətçilərin fikrinə baxmalıyıq. Çünki vaxtilə Kissinger-i bildirirdi ki, Amerika Birləşmiş Ştatlarına güclü Rusiya lazım deyil. Çünki əgər Amerika deməli, Rusiya güclü olarsa, o zaman bu Amerika Birləşmiş Ştatlarının geriləməsi deməkdir. Zəif də Rusiya da lazım deyil. Çünki burada yeni bir münaqişə ocaqları çıxacaq, yeni bir deməli, aktorlar baş qaldıracaq. Deməli, Amerika Birləşmiş Ştatlarına ortabab İspaniya səviyyəsində olan bir Rusiya lazımdır ki, müəyyən mənada manipulyasiya edə bilsin öz siyasətini.